Gəncə şəhərində Vətən müharibəsi şəhidlərinin xatirəsinə ehtiram əlaməti olaraq 2783 ağac əkilib. Şəhər icra hakimiyyətinin təşkilatçılığı ilə baş tutan ağac əkmə aksiyası Heydər Əliyev Park kompleksinin ərazisində reallaşdırılıb. Aksiyada icra hakimiyyətinin başçısı Niyazi Bayramov, hüquq mühafizə orqanlarının rəhbərləri, Türkiyənin Gəncədəki baş konsulu Zəki Öztürk, Qafqaz Müsəlmanları İdarəsinin Gəncə şəhərindəki səlahiyyətli nümayəndəsi Tahir Abbasov da iştirak ediblər. Qarabağ zəfərinin bizlərə yaşatan 2783 şəhidimizin hatırasını yaşatmaq üçün bugün Haydar Aliyev Parkındakı bu müstəsna yerə ağaç əkmə etkinliyini gerçəkləşdirdik. Buradaki ağaçlar büyüdükçe yıllarca veya yüzyıllarca onların hatırası hep canlı kalacak ve buraları gezen bütün ziyaretçiler tarafından da onların hatırası yad edilecek. Gördüğümüz bak bu yerlerde zamanında Cavad Xanın başçılığıyla yad ellərə qarşı gedən döyüşdə babalarımız şəhid olub. Gördüyümüz bu yerlərdə vaxtilə 20-ci ildə ermənilərindən qaçan, burada sığınacaq saxlamaq istəyən nənə babalarımızın şəhid olan yeridir. Bu günlərimdə bu yerdə Azərbaycan uğrunda şəhid olan evlatlarımızın hər birinin adına bir ağac əkilmişdir. Qeyd olunub ki, Azərbaycan ordusu gücünü bütün dünyaya göstərib. Ordu ilə bir olan xalq iradə, əzmkarlıq, milli ruh nümayiş etdirərək tarixi ədaləti bərpa edib. Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarından keçən şəhidlərə Allahdan rəhmət, yaralılara isə şəfa dilənib. Rəsmilər, şəhər ictimaiyyətinin nümayəndələri və gənclər ümumilikdə 2783 ağac əkib. Aksiya zamanı əsasən Eldar Şamı və digər həmişəyaşıl ağaclar əkilib.